Bizim maraqlı süjetimiz var. Əməkdaşlarımız bir gününü təcili tibbi yardımla keçirdib və maraqlı məqamlar ortaya çıxıb. Gəlin o süjeti birgə izləyək. Baxaq. Bizim sağlamlığımız bu peşə sahibləri üçün vacibdir. Onlar zədə alan və ya qəfil xəstələnən insanların həyatını xilas etmək üçün var gücləri ilə çalışırlar. Bəs görəsən təcili yardım işçiləri bu vəzifəni necə yerinə getirirlər? Gəlin onların bir günlük iş prosesini bərabər izləyək. İnsan üçün ən qiymətli sərvət onun sağlamlığıdır. Amma bəzən bu əvvəlsiz nemətin qayğısına qala bilmirik. Problemlər yarananda isə köməyimizə tibb işçiləri gəlir. Hər an həyatımızı xilas etməyə hazır olan bu peşə sahiblərinə bir zəng çalmaq kifayətdir. Alo, təcili yardım 35 eşidir. Salam. Buyurun. Hansı rayondur? Xətay rayonu. Deyin ünvanı. Çağırış qəbul olundu. Gözləyin xanım, ötürürük. Çağırışlarımızı qəbul edirik, qeydə alırıq, ötürürük ötürmə zalımıza, ərazi üzərə də bölürük çağırışları, vaxt-vaxtında yerinə yetiririk. İnsan sağlamlığının keşiyində ayıq-sayıq dayanan təcili yardım işçiləri bu çətin işin öhdəsindən qısa müddətdə layiqincə gəlməyə çalışırlar. Qeydə alınan çağırışları ərazilər üzrə bölür, köməyə tələsirlər. Çağırışlarda da çeşidləmə aparılır. Deməli, ərazidə, bölmələrdə olan həkimlərə ötürürlər. Ümumiyyətlə, təcili yardıma çağırış daxil olanda bəzən olur ki, əhali tərəfində ünvanlar düzgün verilmir. Lakin bizim tibb bacıları çalışırlar mümkün qədər ən azından xəstənin hansısa bir tanınmış yerə yaxın olduğunu öyrənsinlər ki, təcili yardım vaxt itirmədən ünvanı gedib tapa bilsin. Şikayət haqqında məlumatlanan təcili yardım briqadası çağırışa uyğun hazırlaşır, daha sonra lazımi ünvana yollanır. Xəstəni müayinə edən həkim problemin aradan qaldırılması üçün ilkin tibbi yardım göstərir. Başında doluluq, ağrı yoxdur. Başında. Ardında da var. Belə çox zəif hissedir, belə bilirəm kürəklərini sındırır. Xəstəliyin səbəbi müəyyənləşdirdikdən sonra ehtiyac duyularsa xəstəxanaya köçürülməsinə göstəriş verilir. Təcili yardımın çağırışları zamanı biz çağırışlarda olduqda məqsədimiz ancaq birdir. Xəstələrə keyfiyyətli və sürətli ilkin tibbi yardım göstərmək. Sağlamlığımızın keşiyində dayananların çağırış yerinə tez çatmasında sürücülərin də əməyi böyükdür. İnsan həyatının xilası missiyası komandanın hər üzvü üçün böyük əhəmiyyət kəsb edir. İş gününün sonunda belə bir nəticəyə gəlmək olar ki, peşələr arasında təcili yardım peşəsi ən ağrı, ən məsuliyyətlisi və ən fədakarlıq tələb edənidir. Yorulmayasınız, sağlam cəmiyyət keşikçiləri.